Bele, salam dostlar. Bölüm 8, Far Cry 4. Kaldığımız yerden birlikte devam edek. Okey. Siz demeli özüm biraz oynadım. Yani yol mol keçmedi. Biz necə? Radio stansiyaları yoxdur, vışqalar. Onlara girdim, 4 tane vışqaydı aktiv elədim ki, çünki vaxt uzun gedəcək belə çəkiliş aparsam konkret vaxt uzun gedəcək. Ona görə girdim tək özüm tez o vışqaları aktiv elədim ki yerimizi bilək. Duman xəritədə duman itsin. İndi isə oy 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 bizə transport lazımdır. İndi isə gedək bu ulduz. Buradakı gördüyünüz Deplorun solundakı ulduza. O ulduzu keçək. Başımıza nə? Aha. Nəsə yaxınlaşır belə bir şey. Oy, qəşəng, qəşəng. Gözəl. Səni öldürdük. Bunu düzəldək. Deyək, burada yol. Oy, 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 oy. Aha. Bomba atırıb maşının üstünə keçsin. Ohoho, qəşəng. Qəşəng, başıma dəyir, canımaz abi. Gözəl. İçindəki adam. Neysə. Bunu belə öldürdü. Yəqin altımızdadır nədirsə, nədirsə artıq. Aha, bu buradan keçək. Səs eşidirsiniz, oradan səs gəlir. Sağ düyümün düşmən basır, oturuz aşağı. Maskanın səsi, maskanı götürən görürsə səs istəyəcək, baxın. Maska. Maskin. Gördü səsini. Boğuldu, ay abala, ay ki. Boğuldu, çıxdı, zibi. Az qala boğulmuşdu. Bu yeşikləri də gəlmişkən açaq. Qəşəng. Hoppa. Çıxaq burdan, mağaradan. Siçanın sol düymü ilə basıb çıxırıq. Okey. Bir də bizim transportumuz hardadır? Transportumuz burdadır. Aha. Dayday da gəlir. Market üstündə gəzdirir, supermarket. Bazar store üstündə gəzdirir daydayımız. Bazar store market, arazi market mi onu deyəmərəm. Okey. Lazım olmayan şeylər satdıq. Oy, öldüm ki. Ay ay ay, ev yox, ev yox, ev yox, ev yox, ev yox. Ölməyimizin heç yeri yox idi. Nəysə. Okey, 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 okey. Ölməyimizin heç yeri yox idi.
Слышал, ты тут с охотниками встретился. Здравствуйте, здравствуйте. Мой друг все видел своими глазами. Транспорт верит, схватки дойдут. Getdik, rəliyək. Bu mumanı təhlükəsizləşdirdik. Pullar, pulları götürdük. Onu götürdük. Mumanı götürdük. Yeşiyi açdıq. Bu yeşiyi də açdıq. Okay. Gedək. Polun sürətlə irəli. Işıq yanıb sönür ki, konkret remonta ehtiyacımız var. İrəliyək, ebi yox, irəliyək. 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 600 metr. Haramzadə deyir, eşitirsiniz, deyir Haramzadə uludur. Haramzadə. Okey. Sənin içindən götürək, nəyimiz varsa götürək. Okey. Remont edir. Remont, remont. Okey, getdik. İrəliyək. İrəliyək, ucuza gedək, o misiyanı yerinə yetirək. Aha. O misiyanı yerinə yetirək. Крепко сопротивляйтесь. А, окей, крепко. Осторожен, брат. Ты подобрался к крепости Деплёра. Ага. Пока Деплёр контролирует эти земли, её не возьмёшь. Бир эхтиятто. Деплёрун. Деплёрун крепности. Крепкир кир кара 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 кара. Бәчә. Йол стюб Деплёр мәфелим. Gəlin belə eləyək. Deplörü
Krevkasını götürək. Deploru zəiflədək. Ümumiyyətlə. Başa düşmədim. Qapı. Burdan elə bir nəsə zəif görsənir. Gəlin belə eləyək, biraz da yuxarı çıxaq. Aha. Gəl, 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 ait, gəl. Aha. Aha, xəbərləri olmadı. Dala çəkil, dala çəkil, görmə. Qəşəng. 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 Sən də bura gəl. Sən də uğurlar. Yəsən. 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 Sen de cebra. Kansız zora geçenç. Geçenç. Sən də bir dənə. Какого хрена? О, кошмар. Бирём, быстрее. Мен burada öləcəm. Burası sakit. Sən kimsən? Я иду. Да, улепёл давай. Прочесать местность. Зашевелится что? Стреляйте. Понял. Ха-ха-ха. За короля мина. Кыши. Вперед. Поиграй со мной в прятки напоследок. Вперед. Покажи, на что способен. Покажу, я ж. Кошак, сяда, вирбуш. Ищите, выясните, есть там что-то. Он здесь, точно. Убейте его. Ага. Больше одного. Qəşəng. Şə. Heç kimin xəbəri olmadı mən burdayam, yəni. Sağ kimsə bilir ki, kimsə var, amma bilmədilər kimdir.
Grip kız, deplorun grip kızı getdi. Ça ça babao. Sio keçirdi əlimizə. Gücümüz daha da gücləndi. Peygamin sənə uğurlar həyatında. Aha. Hoppa. Peygamin'e uğurlar. Güzel. Я впечатлен, брат. Разгромить крепость Пола в одиночку. В тебе горит огонь Махана, и он испепелит Пола. Bir tek başına deplorun bir yerin almak deyirsən konkret parıldayırsan sən də deyir Mahan gelin yani atanın parıltısı var. Okey. Dərsinə götürək. Konkret xəbərləri olmadan girdik. Konkret hamısın məhv elədik. Deflor yəqin yanır. Yanır tökülür ki yerə əlindən alındı. Deflor olan işçi də yəni bratan. Burada nə var ki? Но мы отомстим за них. Эдвай, какой знакомый звук! Ты какого хрена творишь, а? Хрена это делаешь! Окей. На помощь! На помощь! Всегда я на помощь, нет. Hala yeri yesen biraz bardağa. Ne inirik? Sat sat sat. Sat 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 sat. Siyo geçen satışlar 5000. Okey. Kanlin aç olan yoktu. Kartı, kartı, kartı. Aha, aldım. 45 min. Aldım. Ben de aldım. Sen de al. Okey, sen de aldın. Ya v plenu. Allah yer yetişimi aldık. O işimizi görək. Okey, gedək zadaniyamızı yerinə yetirək, çünki vaxtımız konkret çox getdi ya, konkret. Transport da var, qəşəng. Ваш приёмник настроен на радио Свободный Кират. С вами Рахир Айрана. Поговорим об обиде. Hani bu? Бесстрашный борец за свободу, уважаемый лидер. Qəşəng. Смотрится со стволом. Всё. Çatdıq bura, səni götürürük. Namaste. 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 Nəyimiz qaldı? Namaste. Namaste. Танша. Ай, хороший ты человек. У меня новости только для тебя. Рейган отправил в Высокогорье тайную экспедицию. А, я знала, что слово тайная тебя зацепит. Гизли экспедиция шей гёндарии. Они разыскивают древний рецепт. Целебное средство из орхидей. Не дай им найти его. Я покажу тебе путь. Постарайся, ладно? Окей. Okay. Вон это.
Раверы, рано сообщить вам фантастические новости. Тьфу-тьфу, чтобы не сглазить. Но Золотой Путь одержал несколько побед и отобрал несколько аванпостов у армии короля. Это значит, что теперь гораздо меньше патрулей этих амбалов будет шляться по нашим дорогам. Тем лучше. Амбалы. Почему их так называют? Может, в честь какого-то парня по имени Амбал, который был порядочным засранцем. Но зачем называться в честь засранца? Вот моего брата, например, зовут Рэнджи. Он тоже засранец. Терпеть его не могу. Мы только на празднике видимся. Я в честь него даже собаку не назвал бы. Рэнджи. Это похоже на название венерической болезни. Прости, мой сладкий, я не могу скрывать это от тебя. Я подцепил ранжит. Печи. Окей. Вещь. Добрый день. Elini belebeleri altta. Himalay. Mhm, Himalay çıxırıq. Nə gözəl. Yaşıl çayımızdan içək. Okay, Himalay. Okay. Bunu da arkadan gebertdik. İrəliyək. İrəliyək. Kislarov. Maska. Yerə düşən maskaları götürmək lazımdır. Kislarov verir. Bir dəfə orada. Başqa kimsə var. İki dəfə orada. Başqa. Üç. Başqa. Başqa. O, ola yer. Gedim burada. Laf kesləri yeri idi. Okey. Orada uzaqda kimsə gördük. Qəşəng. İrəli. Aşı döndürün ama kötü olun. Oba. Gördüler, hep yok gördüler. Öldüm, öldüm, öldüm.
O ne tullanışıydı? Ne dəxilsiz bir tullanışıydı o? Şangırla, pangırla. Ne deyirdi kanka pangır, şangır. Eyb yox. Ölmək lazım deyildi. Bu da sizə dərs olsun. Ölürüksə... Əziyyətimiz ne deyir? Baxır. Sana. Hayır, tələsirəm, tələsirəm ona görə. Ona görə aşkara çıxıram. Tələsməsəm konkret oynamaq olar. Amma tələsirəm, niyə? Qəşəng, irəliyə, irəliyə. Gedək. Vertolyot gördü biz. Ah!
Oy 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 seçmirlər məndən. Vertolyot, sən uşaq elədin. Ay, qarçıqın olub. Öl də canın çıxsın da. Öl də, nə dirəmirsən? Şərəfsiz. Öl də. Bütün canlarımı istifadə elədim, eybi yox. Axır, amma ölmədik də, yaxşı ki sağ qaldı. Ölmədik, sağ qaldıq, irəliyək. İrəliyək. Okey, sən öldün. Oy Allah, o nə idi? Öldün abala, öldün. Oy, əlimə tikan çıxdı. Bir də olsa keçə bildik. Gəl. Gözəl, kislara da götürdük.
Hoppa! Tut yıkıldım ayağımı koy. Ay sağ ol. O nə səsdir elə? Heyvan səsi gəlir. Bəbirin səsi. Oo, Barso! Barsa bizə lazımdır. Aha, baxın, Barsa buna görə deyirdim lazımdır bizə. İz qatovlu ilə girək. Можно носить бо 500 радио с СТО. Окей. Нədir? Оо, bu da var imiş bəxtimizdən. Şöh, bu da belə, bu da belə də qalır. Barsa yenə Barsa ehtiyac olur. Barsa ehtiyac var. Okey, axır yenə bunları həll elədik. Hara gedirəm, heç başımı itirdim, bilmirəm hara gedirəm. Bitər, gedib çıxar görək, nə olar. Okey, qalxaq. Qalxaq. Kislorod ehtiyacımız var, azalır kislorodumuz. Okey, qalxdıq. Vertolyot gəlir. İrəliyək. Vertolyot qayıdır. Vertolyot bizə çatmamışdan biz hop əyləyək. Görmə. Qəşəng görmədi bizi. İrəliyək. Oy. Qəşəng. Ayağımı qoyuram. Qəşəng. Dala. Qabağa. Ay, zibil. Cın. Bunun yeri idi, sən can. Neyse. Okey. Hardan qayıdırıq? Bir dəqiqə baxaq. Okey, yerdən qaldır. Gözlə çıxar da. Zibila. Tez ol görək səndə, o biri Barsa gəldi üstümüzə indi. Aha. Bu səfər burdan çıxaq.
Oradan yığıldı. Çıxmaq olar burası, nə bilim. Çaşqınlı. Tut ki, lan görək, hop, hop eləmə, ey. Vertolot qayıtmadan çağıradı. Vertolot bizi görmüyor. Kah. Ezi bile kalsın. Ezi bile kalsın. Ay, danışmaq istəmirəm. Hetsədən ölürəm, hetsədən ölürəm. Qalq görək, sən də qalq görək. Onu bir dənə hazırlayaq.
gelsin geçsin. Çok gelse geçip defalık getirsin. Daha gelmeyedi. Geleceği bizi görmüyor diyor. Okey, biz haradayıq bu dəqiqə? Ha, biz buralardayıq. İ, burdan tullanırıq. Vuhu! Getdik. Qəşəng. Hissə oldu. Çox hissə oldu. Успел первым? Mm-hmm. Да, вижу по улыбке. Молодец, Аджай. Освободить тебя? Ты можешь подарить эти людям. До той поры. Все только и говорят о тех повстанцах, которые сейчас в плену у Пейгана. Okay. Привет, Аджай! Салам, салам. Как дела, Аджай? Сау, дай, или бы нашли нас, а не как дела, Аджай? İndi bu ulduzu da yerinə yetirək. O ulduzu da yerinə yetirək, konkret. Əla. Vuhu! Kəsə yolda. Kostyumlu qanatlarımız var. Gedirik ora. Əsas ulduzları yerinə yetirək. Paraşüt açaq, paraşüt. Salam. Acay, как дела? Salam, salam ataş, salam. Наверняка казнит. Все, Герасян, заставили. У меня друг в гвардии. Ага, он сказал, что люди Пейгана разыскивают рубин Праматхана. Кроваво-красный рубин. Око просветления. Этот рубин надо вернуть народу. А пока не дадим его украсть. Они продадут его. И мы потеряем дар предков. Вот, я покажу дорогу. Ой, да он надо. Həm girdi ilə üzə-üzə keçək. Suyun şəffaflığına bir dənə fikir verin. Konkret altdan girək bir dənə kəllə varaq suya. Hoppa. Çıxaq qəşəng. Keçilər. Həminki yerdədir, gedək o misiyanı yerinə yetirək. Acay Gale. Aha.
Çatır gaz kalıp. Az kalıp, az kalıp, az kalıp. Bu maska yəqin dağın altındadır. Görürsüz saxtırdı maska şəkli var. Yəqin deyirəm, dağın altındadır. Hə, orada da düzdürəm. Okey. Gedək, gedək, mən çıxardıram. Namaste, Ajay. Namaste, getdik, gedək, misiyanı yerinə yetirək. Gimalay. Aha, Grovny Rubin. Qanlı Rubin. Qrovalı. Şaxta Keo, Keo şaxtası. 7602 metr. Fuuu. Hündürüyü deyil ya kişi. Ama hala nefes alabilirik. Aha. Можем тебе заберем. Жестоко будет. Рубин огромный. Стоит кучу бабок. Geri gittik. Qalxaq, qalxaq, qalxaq. Oradan vurmuşdum onu. Qəşəng. Gələ gedək. Son zəfədə əllərdə istəyirəm. Bəxtə baxın, yanlarından gedmişik. Xəbərləri oldu.
Фу. Bu avtomat lazım idi bizə. Bu avtomat öbürsündən güclüdür. Koy gör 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 görme görme görme. Kaçak. Oyda o sniper'i mənə verərdim də nə olardı ki? Kalkun mihi ho ho ne danışırım o. Da bu tüfen onun eline silah hara düştü.
elinde. Bunun elinde burada. Baba burada. Oy kaşem baba burada. Salam. Oy babanı istirdim ben. Bu güç seviye vurma vurur. Tanmadım. Bir tane daha. İçlərində nə varsa hamısını götürürük. Kalk. Kalk.
Oy oy oy. Oy oy oy, öyle birden hamuk geldi. Sizime hiç mi kalmayayım? Neceydi? Yer var idi. Qəşəng idi, bəyəndin. Sən amızı qıra-qıra gəlmək lazımdır. Qəşəng. İndi bilirsiz nə edirik? Yox, bu yox. Aha, bax bu. Bunu yerin iyiydi sen buradan gelip yedin. Okey. Gelmek. Pul. Pul varsa götürmeye lazımdı. Eve girdik. Gedək Rubin onu götürək. Qəşək. At. Tələ qurmuşum, tələnin biri partladı. İkincisi də partlasın. Açıl görək. Açıl görək. Ay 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 ay. Tez ol, tez ol, tez ol, az qalır. Qəşəng. Aha. Qəşəng. Aha. Gözəl, bir dənə tələ qaldı. Gel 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 gel. Gidelim.
сейчас! Ой-ой-ой-ой. Я. Yani sürat artırdı. Aha. Gittik. İrali. Ooo, kaşın. Gittik. Qəşək. Getdik. Najmit Veşto Batkras Lektor. Qəşək, belə keçdik. Ты спас кусочек нашей истории. Кират опять в дорогу у тебя. Окей, бильдим, сок, сок, каша. Бля. Бля. Мензен Харден яхшил. Солдаты захватили несколько повстанцев. Не смог сыграл. Всем берега. А, бля. Yüzü belə bənzərə. Okey. Əziz dostlar, videolarımı bəyənməyi unutmayın. Videoları paylaşmağı unutmayın. Komment, əsasən şərh yazın, kommentlər yazın. Çalışdığım qədər cavab verəcəm. İstəyə gəldi, ən əsası abunə olun. Abunə olun, dəstək olun kanalımıza. Növbəti bölümdə görüşənə də gözü yaxşı baxın. Allah amanında. Hələlik.